Oxuduğunuz müddət ərzində outputdan nə qazanmışsınız? Qazandığım şeylər bildiklərimi yazdım. TGT ailəsində. Atpu mənə yəni həyatda kompleksli olmağı və əsasən də sərbəstliyi öyrətdi. Yəni ondan əvvəl belə deyildi. Atpu mənə yeni dostlar və filiallardakı uşaqlarla görüş. Kəs. Gid otur yerində. Pedagoji universitetə daxil olduğum gün indiyə qədər ən çox qazanmışam ətraf. Yəni ən çox həm yaxşı, həm pis, yəni ətrafı tanıdığıma görə də demək olar ki, tanımışam hər şeyi. Salam. Atpu TGT-nin sizin üçün xüsusi edən nədir? Atpu TGT-ni mən çox xüsusi edirəm. Mən TGT-i yeni başlayan tələbəlik həyatımda xoş xatirələrdən biri kimi yadda qaldı. Bir də Atpu TGT-ni mənim üçün yaxşı eləyənlərdən bir də Bahar tanımağım olub. Xüsusi edən nədir? Sağ ol, konkret olaraq. Atpu TGT-i mənim üçün ailədir. Çox sağ olun. TGT ailəsi, iki ölkənin yanında olan TGT-lərindən olması, üç, yoxdur, yəni, layihələri, yəni belə, Atpu TGT-nin özü fərqləyəcək. Çox sağ olun. Siz sağ olun. Atpu TGT-nin mənim çox xüsus edən oradakı insanlar və oradakı insanların səmimiyyətidir. Çox sağ olun. Salam. Mən əsasən Atpu TGT-dən yəni çox şeylər öyrəndim. Məsəl üçün yarışlar, intellektual suallar, cavablar belə öyrəndim. Və ən əsası özümə dost tapmağı bacardım. Çox sağ olun. Azərbaycan Dövlət Pedaqoji Universitetini, Təbliğat Təşkilatının mənim üçün xüsusi olan yeri, mənim gələcək həyatıma və gələcək kariyerimə öz töhfəsini verməsidir. Salam. Mən Nizat Məhrəliyev. Azərbaycan Dövlət Pedaqoji Universitetinin 95 il biri yubileyi münasibəti ilə universiteti, onun rəhbərliyini, tələbələrini, müəllim heyətini sənin qəlbdən təbrik edirəm. Uğurlar bu olsun, universitet həmişə gözəl işləri ilə, gözəl proqramları ilə, gözəl tələbələri ilə, gözəl işləri ilə. Dostlar qazandım, komplekslərindən azad oldum, yeni biliklər öyrəndim, yeni məlumatlar öyrəndim. Alındı. Mən Pedaqoji Universitetdə təhsil alıram və Pedaqoji Universitetdə dərs götürürəm müəllimlərimdən. Hələ ki, şükür Allah, öz ixtisasımıza yaxşı oxuyuram, yaxşı təhsil alıram, yəni gələcəyə puxtələşirəm. Atpu'nun 95 illiyini təbrik edin. Bildiyimiz kimi Atpu'nun bir günə qədər uğurlar çoxdur və hətta bu hər yerdə bildirilib saytlarda filan və mən də növbəmdə Atpu'ya uğurlarının daha da bol və davamlı olmasını diləyirəm. Çox sağ olun. Demək isə bizim dostlarımızın Mehdi Hüseynzadə komandasının Azərbaycan Dövlət Pedaqoji Universitetinin 95 illiyini təbrik etmək məqsədindədir. Mən də özüm bir tələbə olaraq bütün kollektivi, müəllimli, tələbəli, hər kəsi bu 95 illiyin münasibətlə təbrik edirəm. İnşallah yeni uğurlara imza atarsınız. İnşallah biz bugünkü gündə lagerimizdə də maraqlı şeylər görərik və qalib, layiq olan komanda qalib gəlsin. Hər kəsə Pedaqoji Universitetinin tələbələrini, layihə iştirakçılarımızı, idarə heyətini, eyni zamanda Pedaqoji Universitetinin rəhbərliyini və müəllimlərini 95 illiyimiz münasibəti ilə dərin ürəkdən təbrik edirəm və hər birinə təhsil və sosial fəaliyyətində uğurlar arzulayıram. Çox sağ olun. Azərbaycan Dövlət Pedaqoji Universitetinin 95 il!